Axşamınız xeyir. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Bu bir faktdır ki, təkmil və mütərəqqi siyasi sistemə malik olan ölkələrdə, demokratik dəyərləri mənimsəmiş cəmiyyətlərdə islahatlar konsepsiyasının tərkib hissəsi kimi parlamentin buraxılması və növbədən kənar parlament seçkilərinin keçirilməsi kimi demokratik bir ənənə mövcuddur. Bu baxımdan Azərbaycanda da bütün sahələrdə aparılan köklü islahatlar, struktur dəyişiklikləri fonunda qanunverici hakimiyyət də kənarda qala bilməzdi. Odur ki, hazırda günün aktual mövzusu Milli Məclisin buraxılması və növbədən kənar seçkilərin keçirilməsi olduğu üçün biz də bugün haqqında danışdığım mövzunu müzakirə edəcəyik. Həm söhbətimiz isə Prezident yanında Dövlət İdarəçilik Akademiyasının müəllimi, politoloq Zaur Məmmədovdur. Zaur müəllim, axşamınız xeyir, xoş gəlmişsiniz. Zaur müəllim, istərdim öncə dünya praktikasında parlamentin buraxılması ənənələrindən danışaq. Yəni, burada qeyri-adi bir nəsə varmı yəni? Məsələ burasındadır ki, konstitusiyalardan asılı olaraq, yəni dövlətin quruluşundan asılı olaraq parlamenti bu və ya digər şəkildə buraxmaq səlahiyyəti həm prezidentin vardır, həm də ki, bilirsiniz ki, parlament və prezident institutu arasında hakimiyyətin tarazlığı siyasəti var ki, hakimiyyətin tarazlığı o deməkdir ki, onlar bir-birinə nə dərəcədə güclü təsir mexanizmlərinə qarşılıqlı təsir mexanizmlərinə malikdirlər. Və bu prezidentli parlamentli respublikalarda dəyişir. Əgər söhbət prezidentli respublikalardan gedirsə və yeri gəlmişkən 2016-cı ildə Azərbaycanda konstitusiya dəyişikliklərindən sonra, referendumdan sonra biz bilirik ki, prezidentin parlamenti buraxmaq səlahiyyəti var və yeri gəlmişkən Azərbaycandakı bu prezidentdə prezident yox, yeni Azərbaycan partiyasının özü, yəni Milli Məclisdə olan millət vəkillərinin əksəriyyəti müraciət etdilər və bu onların inisiativasıdır. Belə olduğu halda prezident bu məsələyə baxır, əgər o lüzum görürsə, parlamenti buraxır. Və burada əslində qeyri-adi nəsə bir şey yoxdur. Bütün dünya praktikasına biz baxırıq, zaman-zaman ayrı-ayrı ölkələrdə, elə əgər regional ölkələrdən söhbət gedirsə, Qazaxıstanı misal bu yaxınla deyilə Qazaxıstanda oldu bəli. Bəli, parlamenti buraxılmasını niyə? Ukraynada, Moldovanın, parlamentli respublikalarda daha tez-tez bu kimi hallara rast gəlir. Çünki parlamentli respublikalarda hökumət krizisi, böhranı yaşandığı zaman və yaxud parlament çoxluq əldə edə bilmədikdə, məsəl üçün Türkiyədə də olmuşdu, son parlament seçkilərində ki, demək, çoxluq əldə edilmədiyindən yeni seçkilər keçirilmişdi. Prezidentli respublikada isə bu biraz başqa cürdür bu prosedura. Və uzun sözün qısası Azərbaycanda niyə buraxıldı və niyə yeni Azərbaycan partiyası bununla bağlı öz istəyini irəli sürdü? Bu ölkədə son 2 ildə davam edən islahatlarla bağlıdır ki, bu islahatların nəticəsinin daha effektiv olması üçün demək, parlamentin buraxılması lazımlı idi. Amma burada əslində qeyri-adi məsələ yoxdur. Əgər parlament seçkiləri 2020-ci ilin noyabr ayında keçiriləcəkdirsə, bir neçə ay əvvələ salınıb və daha çevik idarəetmə üsuluna keçmək üçün bu tezləşdirici bir üsuldur. Bəs parlamentin buraxılmasının konstitusion hüquqi əsasları nə dərəcədədir bu haqda da danışardınız? Konstitusion hüquqi əsasları prezidentin konstitusiya ilə bağlı son dəyişikliklərdən sonra, konstitusiyadakı son dəyişikliklərdən sonra parlamenti buraxmaq səlahiyyəti var idi və nəticə etibarilə biz artıq yeni seçkilər, parlament seçkilərini yəqin ki, qarşıdakı aylar ərzində görəcək və seçki təbliğatı da olacaqdır. Əgər bu son vaxtlarda struktur islahatları nəticəsində biz bilirik ki, dünya qlobalaşan dünyada, modernləşən dünyada, eyni zamanda elmi-texniki tərəqqinin, iqtisadiyyatın yeni modellərinin qurulduğu, formalaşdırdığı bir dünyada təbii ki, çevik idarə etmə və bu çevik idarəçiliyi bacaran şəxslərə ehtiyacı var və elə parlamentin əvvəl məhz nazirlər kabinetində ayrı-ayrı nazirlik və komitələrdə nazirlərin yeniləri ilə əvəz olunması, komitə başçılarının yeniləri ilə əvəz olunması bunun bir göstəricisi idi. Yəni, indiki artıq epokaya cavab verən şəxslərin idarəçiliyi lazımdır. Bundan əvvəl idarəçilikdə olan şəxslər zamanında öz funksiyalarını yerinə yetiriblər və indiki halda nəsillərin
nəsillərin dəyişməsi labüd bir haldır. Bütün dünyada bu baş verir. Nəsillərin dəyişməsi, gəncləşmə, hökumət üzvləri arasında, millət vəkilləri arasında və buna məncə qeyri-adi yanaşmaq olmaz və kimsə əgər bu məsələlərlə bağlı qeyri-adi yanaşırsa və öz kreslosunu bu məqamda itirmək istəmirsə, mən düşünürəm ki, bu yanlış və məsuliyyətsiz bir davranışdır. Hər bir halda parlament seçkiləri olacaq və parlament seçkilərində artıq seçicilərin, Azərbaycanda bildiyiniz kimi majoritar üsul idarəsidir, seçicilərin hər seçki dairəsində öz lazım bildikləri namizədə səs verəcəklər. Bu namizəd 30 yaşlı şəxsi ola bilər, bu namizəd 60 yaşında şəxs ola bilər. Bildiyiniz kimi konstitusiyada bununla bağlı yuxarı yaş həddi yoxdur. Təşəbbüsü irəli sürən Yeni Azərbaycan Partiyasının mövqeyinə görə parlamentin buraxılmasında əsas məqsədlərdən biri də islahatlar coğrafiyasını genişləndirməkdir. Sizcə parlamentin buraxılması ölkədə aparılan köklü islahatlara hansı töhfələr verə bilər? Daha hansı töhfələr verə bilər? Siz bir qismən qeyd elədiniz. Bəli. Parlamentin əsas funksiyası qanunvericilik və təmsilçilik funksiyasıdır və belə olduğu halda, yəni gerçək parlamentarizm, parlament institutu o zaman effektiv olur ki, o sırf olaraq bu işlərin öhdəsindən demək layiqincə gələ bilər. Və belə olduğu halda biz, siz də qeyd etdiniz, mən də bundan əvvəl qeyd etmişdik. Biz bilirik ki, bu sosial-iqtisadi inkişafla bağlı mütləq şəkildə modernləşməyə ehtiyacı var idi və prezident də öz hər çıxışlarında istər nazirliklərə, istər yerli icra orqanlarına bir mesaj verir ki, dövlət idarəçinin təkmilləşməsində əlinizdən gələni etməlisiniz və bu standartlara əgər kim cavab vermirsə, onlar vəzifələrindən getməlidirlər və prezidentin son çıxışları mən düşünürəm ki, bir çox şəxslər üçün örnək olmalıdır. Hər bir halda Azərbaycan elə bir regionda yerləşir ki, bu region olduqca çətin regiondur və coğrafi cəhətdən kiçik Azərbaycanın siz əslində gördüyü işlərə baxsanız, biz görərik ki, doğrudan da son illərdə regionun təkcə yox, ümumiyyətlə beynəlxalq müstəvidə ən böyük layihələrə imza məhz Azərbaycan atmışdır. İndi Cənubi Qafqazda, Azərbaycanda da yeni dövlət idarəçilik üsulu, faktiki olaraq biz idarəçiliyin yeni mərhələsinə keçirik, Azərbaycan dövlətçiliyin yeni epoxasına keçirik və bu epoxa nəyi tələb edir? Dünyada baş verən informasiya texnologiyaların inkişafı, iqtisadiyyatın şaxələndirilməsi, genişləndirilməsi faktiki olaraq bizdən də bu məsələlərə çeviklik nümayiş etdirməyi tələb edir. Elə iqtisadiyyat sahəsində və vergilər sahəsində də son zamanlar baş verən islahatlar da bunun bir göstəricisidir ki, biz bilirik ki, islahatlar nəticəsində vergilər də hansı ki dövlət büdcəsinin doldurulmasında və ümumiyyətlə hər bir dövlətin büdcəsində vergilər çox böyük paya malikdir və vergilər nazirinin, keçmiş vergilər nazirinin demək bu sahədə şəffaflandırma siyasəti və büdcə daxil olan iyanələrin bir neçə dəfə biz yuxarı qalxmasına şahid olduq və elə vergilər nazirinin, məsələn, iqtisadiyyat nazirliyinə demək birləşməsidir. Bunu göstərir ki, bir-birinə yaxın olan profillər arasında gələcək aylar ərzində də nazirlərin, komitələrin demək ayrılması yox, daha çox birləşməsindən söhbət gedə bilər. Ümumiyyətlə, bu məsələ də aktualdır və xüsusən 2013-2014-cü illərdən sonra dünyadakı iqtisadi böhrandan sonra daha da aktuallaşırdı və Azərbaycanda da bir-birini təkrarlayan və demək bu kimi istiqamətli biz bir çox komitə və nazirliklərin birləşməsinin şahidi olduq. Əgər hakim partiya öz üzvlərinin çox olduğu bir parlamenti buraxmaq barədə təkliflə, təşəbbüslə çıxış edirsə, bu Azərbaycanın parlamentarizm tarixində yeni bir, daha bir demokratik ənənənin başlanğıcı demək deyilmi? Razısınızmı bu fikirlə? Hər bir halda əgər parlamentdə hər hansı bir siyasi partiya çoxluq təşkil edirsə, o siyasi partiya oradakı gücünü itirmək istəməz, çünki o çoxdur, o hakimiyyətdədir. Lakin yeni seçkilərə gedirsə, əgər hakim partiya, bu misalda Yeni Azərbaycan Partiyası, demək o seçkilərdə qalib çıxacağına əmindir. Çünkü bu, əgər əminlik olmasa, öz gücünə inanır. Bu əminlik də təbii ki, onların gücü ilə bağlı, onların apardığı sosioloji araşdırmalarla bağlı və ictimai rəy ilə bağlı olan bir məsələdir. Bildiyiniz kimi, siyasi partiyalar mütəmadi olaraq ictimai rəy
ilə, ictimai rəyin sorğulanması ilə məşğuldurlar. Bu çox vacibdir siyasi proseslərdə. Buna görə də düşünürəm ki, demək ki, Yeni Azərbaycan Partiyası tam olaraq əminliklə qarşıdan gələn parlament seçkilərinə gedəcəkdir. Amma eyni zamanda Yeni Azərbaycan Partiyasının daxilində yəqin ki, artıq seçki siyahılarında biz gənc kadrların daha çox olduğunu görəcəyik. Çünki artıq bayaq vurguladığım məsələlərlə əlaqədar yeni dövlətçilik epoxası və yeni idarəetmə üsulu mütləq şəkildə novatorluğu və parlamentdə də digər siyasi institutlardakı olduğu kimi modernləşməni tələb edir. Zahar müəllim, növbədən kənar seçkilər həm də ölkədə bir siyasi prosesləri bir qədər canlandıracaq. Bu baxımdan bu seçkiləri digər partiyalar üçün də bir şans hesab etmək olarmı? Əlbəttə ki, seçkilərin özü nədir? Seçkilər ictimaiyyətin ayrı-ayrı siyasi partiyalara, həmin partiyaların ideologiyalarına və ümumiyyətlə dövlətin gələcəkdəki siyasi kursuna olan münasibətidir. Bu münasibət bu və yaxud digər şəkildə ola bilər və elə siyasi partiyaların da əsas məqsədi, yəni biz partiya o birliklərə deyə bilərik ki, onların əsas məqsədi hakimiyyətə gəlməkdir. Əgər siyasi partiyaların məqsədi hakimiyyətə gəlmək deyilsə, onda tam olaraq onlar funksional deyillər demək. Və növbədənkənar seçkilərin keçirilməsi parlamentdə yer almayan, əsasdır ələl xüsus, parlamentdə yer almayan siyasi partiyalar üçün və yaxud parlamentdə azlıqda olan siyasi partiyalar üçün bir ümid olmalıdır. Və bu ümid ondan ibarətdir ki, onlar öz proqramlarını ortaya qoymalıdırlar. Onlar seçkilərdə fəal şəkildə iştirak etməlidirlər. Çünki açığı bu seçkilər 5 ildən bir olur. Bu seçkilər 7 ildən bir olur və 5 ili, 7 ili gözləmək və bu zaman kəsiyində hazırlanmaq kifayət qədər böyük zaman kəsiyidir və indiyə qədər həmin siyasi partiyalar əgər doğrudan da özlərinin sosial resurslarının kifayət qədər olmasını əmindirlərsə, özlərinin cəmiyyət daxilində simpatiyalarını, onlara qarşı olan simpatiyanın yüksək həddə olmasını əmindirlərsə, bu illə işlə məşğul olmalı idilər və Mərkəzi Seçki Komissiyasına iştirakları ilə bağlı ərizə və digər sənədlərini verməlidirlər. Lakin iştirak edəcəklərmi? Yeri gəlmişkən sosial şəbəkələri də mən izləyirəm. Hələlik bəlkə gözümdən yayınıb, amma hər hansı bir müxalifət düşərgəsindən özünü hansı ki radikal müxalifət siyasi partiyalarına aid edirlər. Mən seçkilərdə iştirak edəcəm çıxışını biz görməmişik. Ola bilsin onlar boykot etsinlər seçkiləri, ola bilsin etməsin. Hər bir halda seçkilər onlar üçün şanslı, əgər iştirak etməyəcəklərsə, mən düşünürəm bu onların imici üçün ilk növbədə çox böyük zərbə olacaqdır. Onlar hakim partiyaya tələblər irəli sürürlər. Sizcə bu öz elektoratlarına əmin olmamalarından irəli gəlirmi? Yəni öz güclərinə əmin olmamalarından irəli gələ bilərmi? Hakim partiyaya hansı tələbi sürmək lazımdır? Təbii ki, siyasi partiyaların ayrı-ayrı bu və digər şəkildə hakimiyyətin istəkləri ola bilər. Lakin əgər növbədənkənar seçkilər artıq öz həllini tapıbsa və bir neçə ay sonra növbədən kənar seçkilər olacaqlar, onlar tez bir şəkildə bu işlərlə məşğul olmalıdırlar. Açıqı mən Azərbaycan siyasi partiyalarına baxdıqda onlar arasında ideoloji, hətta hansı ideologiya onların qulluq etdikləri bəzən radikal müxalifətin söhbət gedirsə məlum deyil. Xarici siyasətdə onlar hansı vektor üstünlük tutacaqlar və yaxud balanslaşılmış siyasət istəyirlər. Daxili siyasətdə hansı onlar idarəçilik üsulunun və nəyin tərəfdarıdırlar. Bu cəmiyyətə bu cəmiyyətə bəlli deyil. Onların sosial şəbəkələr vasitəsilə bilirsiniz də son zamanlar xaricdə yaşayan bir qrup mühacir statusu almış və həmin Almaniya hüquq mühafizə orqanları yeri gəlmişkən təzəlikcə həmin şəxslərin hansı yolla, məsələn, elə müsavatı götürək, müsavat partiyasının o demək vəsiqələri ilə siyasi mühacir olaraq xaricə getmələrinin, oradan isə Azərbaycana qarşı hansı kampaniyalar apardığı məlumdur. Əslində, bu çox utan verici hadisədir. Çünki hər hansı bir ölkəni mən göstərmək istərdim ki, oradakı şəxslər, yəni müxalifət düşərgəsi özünü adlandıran, vətənpərər adlandıran şəxslər xaricə getsinlər və ölkənin əsas atributlarına qarşı, ümumilikdə dövlətə qarşı bu qədər kəskin mövqedə olsunlar və bunu YouTube vasitəsilə, sosial şəbəkələr vasitəsilə bildirsinlər. Mən açığı heç bir demək, dünyadakı siyasi partiyalardan və ölkələrdən heç birinin adını çəkə bilməyəcəm. Amma bunlar öz
özümüzden olanlar Azərbaycanın adını ləkələməklə məşğuldurlar. Bəli, heç kim demir ki, Azərbaycan və yaxud Amerikanın özü olsun ideal dövlət idarəçiliyinə məxsusdur və hər şey çox gözəldir, əladır. Və xatırlayırsınızsa, Prezident İlham Əliyev də dəfələrlə mənimlara müraciətində də hansısa məsələlərdə onlar qarşısında öz suallarını və şərtlərini qoyubdur. Lakin bunu bu cür etmək nə dərəcədə uyğundur? Əlbəttə ki, biz özə bilməliyik ki, Azərbaycan indi çox demək ciddi çağırışlar üzrədir. Təkcə Azərbaycan yox, ümumilikdə Cənubi Qafqaz, Aralıq dənizindən tutaraq Xəzər dənizinə qədər bu region çox ciddi çağırışlarla üzrədir. Zahir müəllim, prezidentin rəhbərliyi altında bütün sahələrdə gedən islahatlar fonunda siz yeni parlamenti, yeni Milli Məclisi necə təsəvvür edirsiniz? Necə arzu edirsiniz ümumiyyətlə? Yeni Milli Məclisi digər strukturlarda olduğu kimi burada da daha çox professionalın olmasını, ixtisaslaşmış kadrların olmasını arzu edirəm. Bilirsiniz, gəncləşmə o demək deyil ki, kim gəldi bu idarəçiliklə məşğul ola bilər. Bu professional, ixtisaslı, peşəkar bir şəxslərin qanunvericilik orqanında olmasıdır. Burada təbii ki, kifayət qədər çox hüquqşünaslardan söhbət gedə bilər, iqtisadiyyat üzrə ekspertlərdən söhbət gedə bilər və digər sahələr üzrə ekspertlərdən söhbət gedə bilər ki, mən əminəm ki, bu seçkilərin nəticəsi olaraq biz bu kimi şəxslərin, kadrların demək, parlamentdə olacağını görürük. Çünki hər dövrün öz demək, tələbləri var. Əgər 1990-cı illərin əvvəllərində daha çox idarəçilikdə təcrübəsi olan və demək, SSRİ idarəçiliyinin təcrübəsindən bəhrələnən şəxslər idi ki, hansılar ki, o dövrün tələblərinin uyğun olaraq onların olması idarəçilikdə aktual idi. Bugün artıq yeni epoxa olduğu üçün artıq yeni təfəkkürə, yeni təfəkkür mədəniyyətinə, idarəçilik mədəniyyətinə olan şəxslərə də ehtiyac vardır və bu fonda Azərbaycan, bilirsiniz ki, təhsil də önəmlidir və istər Azərbaycan daxilində olan təhsil müəssisələrinin, istərsə də ki, Azərbaycanın Təhsil Nazirliyi tərəfindən həyata keçirən müxtəlif dövlət proqramları çərçivəsində xaricdə təhsil almış şəxslərin vətənə geri dönmələrindən sonra onların ayrı-ayrı nazirliklərdə demək, çalışmaları və eyni zamanda onların bir qisminin artıq bu dəfəki Milli Məclisdə, parlament seçkilərində iştirak edərək qalib gəlməsi versiyası da məncə kifayət qədər inandırıcı görünür. Zahir müəllim, digər maraqlı məqam da odur ki, Milli Məclisin yenilənməsi təşəbbüsünü, Yeni Azərbaycan Partiyasının bu təşəbbüsünü vətəndaşlar da, cəmiyyət də dəstəklədi. Deməli, digər islahatlarda olduğu kimi Yeni Azərbaycan Partiyası bu təşəbbüsü də ictimai rəyə əsaslanır. Razısınızmı? Bəli, sosioloji sorğular, ictimai rəyin monitoringi siyasi partiyalar tərəfindən və ayrı-ayrı dövlət orqanları tərəfindən mütəmadi həyata keçirilməlidir və belə görünür ki, bu rəy nəzərə alınmamışdan əvvəl, qərar nəzərə alınmamışdan əvvəl təbii ki, bu monitoring həyata keçirilmişdir və monitoring ayrı-ayrı yaş qruplarında və təkcə Bakıda yox, regionlarda da keçirildiyini mən zənn edirəm. Hər halda elə təkcə Facebook vasitəsilə bu məlumatın demək, ictimaiyyətdə doğurduğu pozitiv demək, emosiyalar hər kəsə məlumdur. Burada sirli bir məqam yoxdur. İş orasındadır ki, zaman-zaman bəzən bəzi demək, qanunverici orqanın nümayəndələrinin çıxışları bir mənalı xarakter daşımırdı və əks reaksiya, tamamilə əks reaksiya doğururdu və yəqin ki, demək, bu hallar da ictimai rəyə öz təsirini göstərmiş olmamış olub. Və bu kimi amillər hər halda göstərir ki, istər qanunvericilik orqanında, istər icra edici hakimiyyətdə, harada olmandan asılı olmayaraq, hər bir kəs yaddan çıxartmamalıdır ki, o Azərbaycan dövlətini təmsil edir, onun Ermənistan-Azərbaycan Dağlıq Qarabağ kimi bir münaqişəsi var və bu xüsusda bu istiqamətlərə mütləq şəkildə fikir verməlidir. Çünki biz əgər tarixə nəzər salsaq, görərik ki, əfsuslar olsun ki, Azərbaycan son əsrlər ərzində
Təbii ki, geosiyasi qüvvələrin və s. burada xristianlıq faktoru da var. Burada bir qədər şərq demək sivilizasiyalarının geri çəkilməsi, liderlikdən geri çəkilmələri məqamları da var ki, biz bilirik ki, dünyadakı hər bir dövlət, hər bir sivilizasiya, bu politologiya elmində də belədir, siyasi elmində də belədir, siyasi orqanizm kimidir. Onun deməli inkişaf mərhələsi olur və onun təbii ki, əks inkişaf mərhələsi olur ki, bu kimi hallar şərqdə müsəlman ölkələrinin bir qədər 20-ci əsrdə zəifləməsi hər halda Azərbaycana da təsirsiz ötüşmədi və ötüşməyə bilməzdi və biz bugün torpaqlarımızın işğalı faktoru ilə üz-üzəyik. Siyasi liderin və hakimiyyət partiyasının aldığı qərarlar bu dövlət üçün çox vacibdir və zaman da göstərdi ki, bu qərarlar Azərbaycanın geosiyasi, geoiqtisadi və ümumilikdə bu coğrafiyada Azərbaycanın təhlükəsizliyində mühüm, müsbət, yenə də təkrarlayıram, rol oynadılar. Zarməm, sonda qısa olaraq bir məsələyə də münasibətinizi öyrənmək istəyirəm. Hazırda müzakirə mövzularından biri də seçki sistemləri haqqındadır. Sizcə hazırki dönəmdə bizim üçün ən məqbul olan sistem hansıdır? Azərbaycan demək ilk parlament seçkilərində 1995-ci ildə qarışıq seçki sistemindən istifadə etdi. Bu, proporsional majoritar seçki sistemi idi. Bundan sonra referendum edilən dəyişikliklərdən sonra biz artıq majoritar seçki sistemi ilə üz-üzəyik. Ümumiyyətlə, hər bir seçki sisteminin öz müsbət və mənfi məqamları var. Majoritar seçki sistemi, hansı ki, bugün Azərbaycandadır, yeri gəlmişkən Böyük Britaniyada da istifadə olunur və majoritar seçki sisteminin üstünlüyü ondan ibarətdir ki, bir deputat bir seçki dairəsi. Yəni, Azərbaycan, baxın, 125 seçki dairəsindən ibarətdir və Milli Məclisdə 125 kreslo var. Və üstüncə də ondan ibarətdir ki, namizədlərlə, hansı ki, hər seçki dairəsindən təxmini 5-6 namizəd olur, həmin namizədlərin hər biri ilə həmin seçki dairəsində yaşayan hər şəxsin, vətəndaşların kontaktı var. Bəli. Və onlar namizədlərin kim olduğunu əvvəlcədən bilirlər, kimə səs verirlər. Kimə səs verəcəklərini özləri seçmiş olurlar. Bəli. Və eyni zamanda majoritar seçki sisteminin üstünlüyü odur ki, yerlərdə şəxslər özlərinə yaxın bildikləri və doğma bildikləri insanlara səs verə bilərlər. Yəni, tutalım ki, əgər proporsional seçki sistemində siyasi partiyanın adını biz seçki məntəqəsinə gedərkən görürük, oradakı siyasi partiyanın bizim millət vəkilimizin kim olduğu bəlli deyil. Bəllidir ki, bəli, siyasi partiyanın liderləri ilk 5-lik, 10-luq parlamentdə olacaqdır. Amma qalanları bəlli deyil və millət vəkillərinin birbaşa vətəndaşlar qarşısında məsuliyyət hissi yoxdur. Siyasi partiya qarşısında məsuliyyət hissi var. Bir növ qapalı qutudur. Hər halda mən düşünürəm ki, seçki sistemi milli mentalitet, seçki söhbəti mentalitetindən gedir, siyasi mentalitetdən gedir. Ənənələr, siyasi ənənələr və həmin ölkədəki siyasi proseslərlə birbaşa əlaqədardır. Bu və yaxud digər seçim etməsi həmin an, həmin vaxt zaman kəsiyində həmin ölkə üçün optimal olan, ən optimal olan bir variantlardan olacaqdır. Hər bir halda məcraviyyətlə seçkilər o seçkilərdir ki, əgər namizəd özünə əmindirsə, namizəd öz bu zaman siyasi proporsionaldan fərqli olaraq öz rəqiblərini adı ilə bilir, onlara qarşı mübarizə apara bilər. Öz seçki texnologiyasını istədiyi kimi seçki proqramını qoya bilər və burada artıq vətəndaşa tam olaraq aydın olur. Hansı namizəd ona nə verə bilər? Mən başa düşürəm sual nədən doğrudur. Çünki bəzən müxalifət siyasi partiyaları seçki sistemi ilə bağlı, amma bəziləri demək öz tələblərini irəli sürürlər və bu tələblər ondan ibarətdir ki, seçki sisteminə dəyişikliklər etmək, baxış bıçağını dəyişmək və s. ilə bağlıdır. Amma inandırım sizə, seçki sisteminin dəyişib-dəyişilməməsindən asıl olmayaraq fakt göz qabağındadır. Yəni bu sistemin özü elə hardasa radikal şəriyənin özünə də sərf məqbuldur, sərf eləyir olar. Əslində məqbuldur. Hmm. Çünki ayrı-ayrı şəxslərin cəmiyyət tərəfindən tanınması ümumilikdə demək zəif siyasi partiyalar üçün daha məqbuldur. Proporsional seçki sistemi harada var? Gəlin diqqət yetirək. Proporsional seçki sisteminin ən böyük yayıldığı ölkə və misal çəkildiyi ölkə İtaliyadır. Amma İtaliya parlamentli respublikadır. İtaliyada hər bir məsələ parlamentdə müzakirə olunur və yeri gəlmişkən ən çox dünyada elə hökumət krizisləri, böhranları və parlament böhranları İtaliyada olur.
Tez-tez orada parlamentin bırakılması, yeni parlament seçkiləri, bu bilirsiniz, hükümetin idarəçiliyinə iflic gətirir. Bunu tezləşdirmir. Elə biz İtaliya ilə digər Avropa ölkələrini misal götürsək, oradakı Almanya ilə, Fransa ilə, Britaniya ilə nə qədər böyük onlar arasında elə iqtisadi templərinə görə də, iqtisadi inkişaf templərinə görə də fərqlərin olduğunu görərik. Hər halda mən düşünürəm ki, bu kimi məsələlərdə dialoq vacibdir, lakin göründüyü kimi rəqabət tab gətirən hər bir siyasi partiya və yaxud şəxs majoritar və yaxud proporsional sistemin olmasının aslı olmayaraq seçkilərə hazır olmalıdır və seçkilərə getməlidir. Bu kimi hallar bəzən bəhanə rolunu oynar. Bəhanələrdir. Biz bundan qabaqki seçkilərdə də başqa bəhanələri görürük. Hər dəfə bir bəhanə ilə öz elektoratı qarşısında seçkilərdən qaçmaq onlara bəhanə lazımdır. Elektorat baxır, ümid edir. Amma məsələ də burasındadır ki, elektorat yoxdur. Elektoratın olmaması, sosial bazanın olmaması bu və yaxud digər demək bəhanələrə gətirib çıxardır. Hər bir halda mən qarşıdakı parlament seçkilərində bütün namizədlərə, hansılar ki namizədliklərini irəli sürəcəklər, uğurlar arzu edirəm və düşünürəm ki, Azərbaycan dövlətçiliyi İlham Əliyevin başçılığı altında yeni epoxaya çox demək ardıcıl, çox demək sabit adımları ilə qədəm qoyur və bu adımlar ondan ibarətdir ki, biz dövlətin bugünkü inkişafını göz önünə alaraq yeni dövlət idarəçilik üsullarından istifadə edərək daha da inkişaf etdirməliyik və bu proseslər bildiyiniz kimi davamlı şəkildə baş verməlidir ki, inkişafın davamlı olması üçün mütləq şəkildə bu struktur islahatları vacib idi ki, hansılar ki artıq həyata keçirildi və bu struktur islahatları nəticəsində təkcə 2019-cu ildə 4 milyondan çox insanın elə sosial-iqtisadi fərmanlarla bağlı, prezidentin qərar və fərmanlarla bağlı 4 milyondan insandan çox bəhrələndiyi 4 milyon 200 min və eyni zamanda ayrı-ayrı sosial qrupların bu məsələlə rəğbət bəslədiyi açıq aydındır. Yəni, cəmiyyətin əksər hissəsi bu məsələlər sevinclə qarşılayır və onlar parlament seçkilərində gözləyə bilərlər. Onlar icra orqandakı dəyişiklikləri də və digər orqanlardakı dəyişiklikləri də çox müsbət şəkildə demək qəbul edirlər. Zahir müəllim, çox sağ olun. Günün aktual mövzusu ilə bağlı fikirlərini bizimlə bölüşdüyünüzə görə təşəkkür edirik. Sağ olun. Sağ olun, siz sağ olun. Bu qədər. Bizə ayrılan vaxt burada başa çatır. Biz hazırda günün ən aktual mövzusu olan Milli Məclisin buraxılması və növbədən kənar parlament seçkilərini müzakirə edirdik. Həm söhbətimiz isə Prezident yanında Dövlət İdarəçilik Akademiyasının müəllimi, politoloq Zaur Məmmədov idi. Sağ olun ki, bizi izlədiniz. Sabah daha bir aktual mövzunun müzakirəsi üçün saat 23:00-da görüşmək ümidi ilə salamat qalın.